müsabiqa edə elədiyimiz kimi Avropada, hansı ki xanım Simpson da bunu xüsusi vurğuladı, enerji sahəsində xüsusilə də mavi yanacaqla bağlı mövcud durum ortadadır. Və nəzərə alsaq ki, Rusiya ilə münasibətlər gərginləşir. Bu fonda artıq alternativ həll yolu axtarışlar güclənib ki, artıq Azərbaycana da yeni təkliflərlə gəlinir. Eyni zamanda ölkə başçısı bugün işğaldan azad edilən ərazilərdən də danışarkən, həmin ərazilərdə qazlaşdırmaq üçün çox tezliklə əlavə həcmdə qaza ehtiyacımız olacağı məsələsini də belə deyək, səsləndirdi bu fikri də. Yəni, daxili tələbatın artacağını da biz nəzərə alaraq bu sualı sizə ünvanlayırıq. Avropaya qaz tədarükünün hansı həcmdə artırılması bugünkü gündə və bugünkü reallıqlar çərçivəsində mümkündür və nə qədər artırılmaq realdır? Yəni, bilirsiniz ki, artıq Şahdəniz yatağının birinci və ikinci fazasından qaz Avropaya, Türkiyə və Avropaya nəql olunur və bu qaz artıq satılıb, o kontraktlaşdırılıbdır uzun müddətli kontraktlar əsasında. O ki, qaldı bundan əlavə qaza, Azərbaycanda bir neçə yataqlar var ki, aşkar olunubdur və kədə də uzun müddət bundan öncə aşkar olunub o yataqlar və onların potensialı kifayət qədər yüksəkdir. Yəni, o yataqlar bugünkü gündə hasil olunmağa başlayarsa, mən düşünürəm ki, əlavə olaraq haradasa 10-15 milyard kubmetr arasında Azərbaycan əlavə qaz hasil edə bilər. Amma burada bir neçə sual doğurur və ilk öncə sual ondan ibarətdir ki, bu yataqların işlənməsi üçün xarici investisiya cəlb etmək bu dönəmdə mümkündürmü? Çünki bu çox vacib bir məsələdir. Azərbaycan üçün nəinki investisiya, həm də texnologiyaların cəlb olunması vacibdir bu yataqların işlənməsi üçün. Bilirsiniz ki, Xəzər dənizi geoloji baxımından çox mürəkkəb bir dənizdir və o yataqlar da geoloji baxımından mürəkkəb yataqlardır və onların işlənməsi üçün mütləq xaricdən texnologiyaların gətirilməsi vacibdir. Mən də üçün bu məsələni qeyd edirəm, çünki indi baxsanız Avropada, ümumiyyətlə, əsas Avropada, amma bütün dünyada bu artıq baş alıb gedir. Belə bir, hətta mən deyərdim, bir isteriya var bu enerji keçidi ilə bağlı. Bütün ölkələr öz enerji siyasətlərini, həmçinin enerji daşıyıcılarına investisiyalara yenidən baxır və o ki, qaldı böyük şirkətlərə, onlara yəni, artıq o şirkətlər də bu trendə uyğun gedərək siyasətlərini, tamamən şirkəti siyasətlərini, strategiyalarını dəyişirlər uzun müddətli perspektivdə və onlar, bir çox şirkətlər hətta öz adlarını belə dəyişirlər, yəni əgər məsələ bu əvvəllər neft şirkəti adlandırılıbsa, indi həmən şirkətlər enerji şirkətləri qoyurlar adlarını. Niyə? Çünki onlar nə neft, nə qaz, yəni tək adi enerji daşıyıcılar deyil, yenilənə bilən enerjilərə də, onlara da investisiya etdiklərinə görə şirkətin strategiyasını, həmçinin də adını dəyişirlər. Və belə olan halda, yəni bugünkü bu qeyd etdiyim şəraitdə Azərbaycanın həmən o aşkar olunmuş yataqlarına investisiya cəlb eləmək nə dərəcədə asan bir iş olacaqdır? Bu sual məncə açıqdır. Amma yəni, mən gördüyüm və bunu izlədiyim qədər bəzi şirkətlər, xüsusilə Avropanın böyük nəhəng şirkətləri belə bir maraq göstərirlər. Və nə üçün birdən, xüsusən də indi, bax, bu son bir neçə ay ərzində bu cür maraq artıbdır. Çünki ötən il bizə bir çox şeyi göstərdi. Ötən il elə bir mürəkkəb, xüsusən də təbii qaz üçün elə bir mürəkkəb il oldu ki, hər kəs sanki bir yuxudan ayıldı ki, bəs biz nə edirik? Çünki əsas, məsələ, Avropanı götürək, düzdür, hər regionun öz özəlliyi var, amma bizim əsas bazarımız Türkiyə və Avropa olduğu üçün, yəni Avropaya nəzər salaq, məsələ, Avropada keçən il qazın qiyməti bütün dünyada həmçinin, xüsusən də Avropada qazın qiyməti tarixi maksimuma çatdı. Yəni, belə şey hələ ki, yəni tarixdə olmamışdı, xüsusən də Avropanın o likvid hablarında. Və buna səbəb bir neçə faktor oldu və o faktorların içində də oldu ki, Avropanın siyasətinə uyğun olaraq daha az, yəni bu
təbii qaz neftdə daha az investisiya olundu. Həmçinin kömürə də, daş kömürə də az investisiya olundu. Qaz kifayət qədər Avropaya ixrac edilmədi və həmçinin onların hasilatı 15% düşdü və ildən ilə hasilat düşəcəkdir Avropada. Sadəcə 10% təşkil edir Avropanın öz qazın bazarında. Və belə olan halda həmçinin maliyyələşdirilmiş qaz üçün Avropa çox güclü bir rəqabətlə üzləşdi. Çünki bu maliyyələşdirilmiş qaz əsasən Asiyaya yönəldi. Orada premium bazar olduğu üçün nəinki Avropa. Yəni, qaz çatışmamazlığı üzündən, həmçinin orada başqa da faktorlar var idi. O da hava şəraiti, soyuq qış ayları, Gazprom'un bir 30 milyar kubmetr az ixrac etməsi Avropaya və s. Yəni, bir çox faktorlar. Amma bu yerə də şirkətləri və ölkələri düşündürdü. Biz indi yəni, investisiyaları bu sərt şəkildə azaltmaqla həmin o məsələ qaz, neft layihələrinə biz sabah ya 1 il, 5 il bundan sonra nə ilə üzləşəcəyik? Bax, bu sual... Bəli, çox maraqlı məsələni qoydunuz ortaya. Çünki elə OPEC-dən də siz də daha yaxşı bilirsiniz, açıqlamalar gəlirdi ki, niyə görəsiz, belə deyək, siz dedikdə Avropanın bəzi liderlərindən Beynəlxalq Enerji Agentliyinə, digər xüsusi, sizin də qeyd etdiyiniz kimi, enerji agentliklərinə açıqlamalar verdilər ki, niyə görə neft sektorunun investisiyaları azaldırsınız və avtomatik olaraq da alternativ enerjiyə investisiyaları artırırsınız. Və keçidin də zəifləməsi, siz də qeyd etdiniz, daş kömürə yatırımlarının azalması. Ukraynada, mənim yadıma gəlir, 2-3 ay bundan əvvəl, ötən ilin sonlarına yaxın, daş kömür çatışmazlığı var idi. Avropada qazın qiymətləri ilə bağlı sizin qeyd etdiyiniz tarixlərdə yuxarı qiymətlər var idi və belə bir vəziyyəti müşahidə edirdik. Və bir çox ekspert də deyir ki, sırf bu Avropanın qaz baxımından alternativləri axtarması prosesində burada motivlər siyasətlə əlaqədar olan məsələlərdir. Bir çox ekspertin fikri bundan ibarətdir. Amma istənilən halda Avropa alternativ axtarır və alternativlar arasında Qətər də var, Azərbaycan da var, digər ölkələr, Niderland və digər məsələlər. Azərbaycana gəlincə bu istiqamətlə bağlı sizə daha bir sual vermək istərdim icazənizlə. Məşvərət toplantısından sonra barəsində danışdığımız Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov da Avropa İttifaqının bu qonşuluq və genişləndirmə komissarı var, Oliver Varhelyi, siz də bilirsiniz. Onunla keçirdiyi birgə mətbuat konfransında da oldu və Nazir Bayramov Avropa İttifaqı ilə nizamlanması planlaşdırılan sazişə də toxundu. Və burada qeyd olunur ki, 2022-ci ildə Avropa İttifaqı ilə Azərbaycan arasında hər tərəfli yeni sazişin imzalanmasının mümkün göründüyünə dair bir açıqlama verilib, belə bildirilib. Və ittifaqla yeni sazişdə sizcə həll edilməyən hansısa məqam varmı və tədarükün artırılması ilə yeni sazişin imzalanması Azərbaycana nə qazandıracaq, nə qazandıra bilər? Təbii ki, ilk növbədə bu Azərbaycanın maliyyə gəlirlərini artıracaqdır. Daha çox qazın ixracı təbii ki, daha çox gəlir deməkdir. Xüsusən də bu 21-ci ildə, yəni Azərbaycan öz gəlirlərini kifayət qədər artırdı o yüksək qaz qiymətləri olduğu üçün. Və əgər Azərbaycan qaz ixracatını Avropaya artırarsa, bu ilk növbədə gəlirlərin artımı deməkdir. Təbii ki, onu da qeyd etmək lazımdır ki, qaz ixracatı, yəni neft ixracatı qədər gəlirli deyil. Əgər müqayisə etsək, hətta bugünkü neft qiymətlərində belə də aşağı deyil, $80 civarında olan qiymətlər bu heç də pis deyil və qazın qiymətləri də çox yüksəkdir Avropada xüsusən də və bunu nəzərə alaraq yenə də neft ixracatı daha maliyyə baxımından gəlir daha çoxdur. Haradasa bir demək olar ki, 30 dəfə çoxdur. Amma biz onu da bilirik ki, qaz hasilatında təbii ki, neft kondensatı da hasil olunur və qaz yataqları neftin ixracatının çoxalmasına da gətirib çıxarır. Bu da çox müsbət bir amildir. Buna görə də biz gəlirlərimizi kifayətlə artıra bilərik. Və bu da çox Azərbaycan üçün çox təbii ki, müsbət haldır. O ki, qaldı digər məsələlərə. Təbii ki, burada ilk növbədə strateji siyasi məsələlər də durur. Azərbaycan yəni Avropa üçün kifayət qədər önəmli tərəfdaş ola bilər. Bu nə qədər önəmli olduğunu, yəni qaz ixracatçısı kimi Avropanın bir tərəfdaşı olmaq nə qədər önəmli olduğunu biz
keçen il gördük. Çünkü Avrupa misal üçün, yani Gazprom'u götürerek Avrupa keçen Gazprom keçen yıl Avrupa'nın ihracatında gaz ihracatında 40% 40%'dan hatta arttı 46% bir payı var idi. Yani bu 46% payla istenilen boru hattında gazın ihracatında değişiklik dərhal qiymətlərin volatilliyinə gətirib çıxardırdı. Və keçən il bu baş verdi. Məsələn, Gazprom 30 milyard kubmetr azaldıqda bu hablarda dərhal qiymətlərə təsir göstərdi. Təbii ki, biz deyə bilmərik ki, bu yeganə amil idi. Yox, digər amillər də var idi. Amma biz gördük ki, yəni bu boru xətti vasitəsilə ixracat Avropa bazarı üçün nə qədər vacibdir? İstər maliyyə baxımından, qiymət baxımından, istər strateji baxımından və digər yəni aspektlər baxımından çox vacibdir. Və Azərbaycan əgər öz payını Avropa bazarında artırarsa, keçən il bu hardasa 2% olmuşdu Azərbaycanın ixracat ixracatı və əgər bu artırarsa, yəni bu böyük bir vacib bir faktor ola bilər və tək maliyyə bizim üçün faktor deyil. Dediyim kimi, yəni bu həmçinin strateji və siyasi vacib faktor da ola bilər. Bəli. Gözə gedir tez günlər xanım və biz sizə təşəkkür edirik bu fikirləri bizimlə tamaşaçılarla bölüşdüyünüz üçün.